İndi elə bil ki, Xankəndi, Ağdərə, Xocalı yaddan çıxıb və ümumiyyətlə buraların adı çəkilmir. Azərbaycanın ərazi bütövlüyü haqqında danışılanda deyilir ki, Azərbaycanın ərazi bütövlüyü təmin edilib. Əgər Azərbaycanın ərazi bütövlüyü təmin edilibsə və Xankəndi də Azərbaycan ərazisində deyilsə və Azərbaycanın heç bir ora süveren hüquqları tətbiq olunmursa, onda belə çıxır ki, biz bu vəziyyətlə barışmışıq mı? Yəni, biz Xankəndinin Rus və erməni qüvvələrinin, orada olan separatçı qüvvələrinin nəzarəti altında olması ilə, tam nəzarəti altında olması ilə barışmışıq mı? Yəni, belə bir sual ortalığa çıxır. Bu məsələlər qalıb kənarda, ən çox söhbət Zəngəzurdan gedir. Zəngəzur dəhlizinin açılmasından söhbət gedir. Əvvəla, bu dəhliz söhbəti yoxdur. Bu, böyük bir yalandır. Yəni, oradan yalnız kommunikasiyaların açılması, yolların açılmasından söhbət gedir. Hətta o 10 noyabr razılaşması sazişində də kommunikasiyaların açılmasından söhbət gedir. Orada hər hansı bir dəhlizdən söhbət getmir. Məsələn, konkret olaraq, Laçın dəhlizi sözü elə Laçın dəhlizi kimi də həmin sənəddə yazılıb və orada o dəhlizin ərazisi də göstərilib ki, bu ərazi 5 kilometrdən ibarət olmalıdır. Həmin sənəddə Zəngəzur dəhlizi sözü varmı və ya Zəngəzur dəhlizinin eni nə qədər olmalıdır? Bu dəhliz kimin nəzarəti altında olmalıdır? Açıq şəkildə yazılıb ki, bu kommunikasiyalar Rusiya sərhəd qoşunlarının nəzarəti altında olmalıdır. Və burada söhbət bir də deyirəm ki, dəhlizdən getmir. Burada nəqliyyat yollarının açılmasından söhbət gedir. Bu mühümdür, bu əhəmiyyətlidir. Ancaq ictimaiyyəti aldatmaq lazım deyil ki, güya Zəngəzuru alırıq, Zəngəzurdan dəhliz açacaq. Dəhliz açılmayacaq, nəqliyyat yolu açılacaq. İndi belə çıxır ki, əgər biz orada olan 42 kilometr ərazini dəhliz adlandırırıqsa, Azərbaycanın da nəqliyyat yollarından Ermənistan istifadə edə biləcək. Biz indi belə çıxır ki, Zəngilandan Yalamaya kimi Ermənistana dəhliz verəcəyik. Bu nəqliyyat yoludur, yoldur, oradan keçəcək, gedəcək. Və ona görə bu məsələləri biz dəfələrlə qaldırırıq ki, Azərbaycan hakimiyyəti bu məsələlərlə bağlı simmetrik tələblər irəli sürməlidir. Yəni, Zəngəzur dəhlizi olacaqsa, Laçın dəhlizi də olacaq. Laçın dəhlizinin statusu nədirsə, Zəngəzur dəhlizinin də statusu eyni olmalıdır. Və ya Zəngəzurda nəqliyyat yolu olacaqsa ki, bura nəzarət etmək imkanları olacaq. Məsəl üçün, Ermənistan biləcək ki, buradan hansı yüklər keçir, kimlər keçir, hansı əraziyə gedir. Eyni zamanda Laçında da eyni cür nəqliyyat yolu açılmalıdır. Yəni, Laçında nəyə görə dəhliz verilməlidir? Niyə Zəngəzurda əgər nəqliyyat yolları açılırsa, kommunikasiyaların açılmasından söhbət gedirsə, elə Laçında da həmin hadisə eyni ilə ona simmetrik olaraq həll olunmalıdır. Biz bunu dəfələrlə deyirik. Yəni, hakimiyyət məsələləri tələb etmir. Bunu bir net şəklində, bir tələb olaraq ortalığa qoymur. Azərbaycanın parlamentinin 125 üzvü var. Onların biri bu məsələni bu şəkildə qaldırıb, bu məsələnin üzərində getmir, bu məsələni ortalığa qoymur. Azərbaycanın televiziya kanallarında bu mövzularda müzakirələr aparılmır. Azərbaycanın hakimiyyət nümayəndələri bu məsələlərlə bağlı açıqlamalar vermir. Əksinə, belə bir eyfariyə yaradıblar ki, güya elə Zəngəzuru alacaq, Zəngəzuru almayacaq. Səhv eləmirəmsə, İtaliya televiziyasına müsahibə verərkən İlham Əliyevə İtaliyalı jurnalist sual verdi ki, siz Zəngəzura, Ermənistan ərazisinə, Yerevana ərazi iddiaları qaldırmışsınız. O deyir ki, xeyr, biz oraya ərazi iddiaları qaldırmamışıq. Biz demişik ki, orada yaşamış azərbaycanlılar oraya qayıdacaqlar. Bu tamam başqa bir məsələdir. Yəni, azərbaycanlıların, deyək ki, görürsa Qafana ya Yerevana yaşamaq üçün qayıtması başqa bir məsələdir. Zəngəzuru alacaq, o artıq tamamilə başqa bir sözdür və ümumiyyətlə bizim ümumi bu məsələlərlə əlaqədar siyasi yanaşmamıza ziddiyyət təşkil edir. Dünyada bu tipli məsələlərin həll olunmasının iki beynəlxalq və bir çox hallarda bir-birinə ziddiyyət təşkil edən prinsipi var. Biri millətlərin öz müqəddəratını təyin etməsi hüququdur, biri də ərazi toxunulmazlığı hüququdur. Yəni, millətlərin öz müqəddəratını təyin etmək hüququndan Ermənistan daim bizə qarşı deməli istifadə edir. Onlar bildirirlər ki, biz orada güya erməni milləti ayrıca bir millət var və o millət Yuxarı Qarabağ, Arçaq əhalisi öz müqəddəratını təyin edir və bu beynəlxalq hüquqa görə orada onlar öz dövlətlərini qurmağa çalışırlar. Bizim isə bu məsələdə irəli sürdüyümüz əsas prinsip və beynəlxalq hüquq ərazilərin toxunulmazlığı prinsipidir. Və indi bu şəkildə fikirlərin, hətta orta
olsaydı da belə bu şəkildə təbliğatı aparmaq olmazdı ki, biz Zəngəzuru alacağıq, Zəngəzurdan yol açacağıq, Zəngəzurdan dəhliz əldə eləyəcəyik. Ümumiyyətlə, Zəngəzur dəhlizi ifadəsinin işlədilməsinin özü gerçəyi əks etdirmir. Çünki dəhlizdən söhbət getmir, söhbət nəqliyyat yollarının açılmasından gedir. Və bu nəqliyyat yollarından təkcə Azərbaycan istifadə etməyəcək, bu nəqliyyat yollarından Ermənistan da istifadə edəcək. Bu nəqliyyat yolunun açılmasında Rusiya Azərbaycandan daha çox maraqlıdır. Ermənistanın özü, əgər düşünsələr, Ermənistanın maraqlarına daha uyğundur. Çünki Ermənistan kollektiv təhlükəsizlik təşkilatından ayrı düşüb. Yəni, Ermənistanın Rusiya ilə birbaşa sərhədi yoxdur və kollektiv təhlükəsizlik dövlətlərinin heç biri ilə birbaşa əlaqəsi yoxdur. Və əgər Azərbaycan yol verməsə, Azərbaycan kommunikasiyaları açmasa, Türkiyə kommunikasiyaları açmasa, Ermənistanın birbaşa həmin kollektiv təhlükəsizlik komitəsinin üzvləri ilə birbaşa əlaqələr qurmaq imkanı yoxdur. Bir Gürcüstandan bir yol var. Gürcüstanla da Rusiyanın münasibətlərində gərginlik var və həmin yolda indi yəqin ki, indilərdə artıq bağlanıb. Çünki qış aylarında həmin yoldan istifadə etmək qeyri-mümkündür. Yəni, bu Ermənistana bu yol əslində Azərbaycandan daha çox lazımdır. Ancaq bunu bir təbliğat şousuna çevirmək və bütövlükdə Xankəndini unudub, Xocalını unudub, Ağdərəni unudub, yalnız Zəngəzurdan danışmağın özü bu gerçək həqiqəti əks etdirmir və Azərbaycanın mənafələrinə ziyan vurur. Bizim ilk növbədə hədəfimiz Azərbaycanın ərazi bütövlüyünü təmin etməkdir. Hal-hazırda Azərbaycanın 3000 kvadrat kilometrdən daha artıq bir ərazisi tam şəkildə erməni separatçılarının və Rusiya silahlı qüvvələrinin işğalı altındadır. Yəni, əvvəlki vəziyyətdən daha pisdir. Yəni, biz əvvəl, deyək ki, Xankəndini işğaldan azad etmək üçün müharibə döyüş əməliyyatlarına başlasaq, biz Ermənistana qarşı və orada olan separatçı qüvvələrə qarşı müharibə aparırdıq. Amma indi biz bu müharibəni başlasaq, bu Rusiyaya qarşı müharibəyə başlamağımız demək anlamına gəlir. Yəni, bu belə bir vəziyyət mövcuddur və bu mövcud vəziyyəti dəyişdirmək üçün çalışmaq, bu barədə düşünmək və bu barədə bu məsələlərlə bağlı ciddi addımlar atmaq lazımdır.